Maşının rengi seher başkaydı, indi başkadır. Ama ideal maşındı. Bu elektrokardı. Aslan Mach-E GT. Elektrikli avtomobiller arasında idman crossover'ı sayılır. Ama renk çok zevkli maşındı. Bir salonun da kıymet verir hanım. Vay, içeride ne güzel koku geliyor. Yine Mustang gelir. Bu ananevi daxilyanma mühendikli Mustang'dı. Bu elektrik. Ananevi. Benzinle işlemeli. Bu hayatta bu bile. Benden de olsun ses sistemi var. Gel gel, köhnesi, bu da tezesi. Farka bakın. Sesin şiddetinin yüksek gerginlik var burada, yani cereyan getiriyor bunu hemen. Enlerin Mustang sürenler artık bakıyorlar bu Mustang'a. Gördün mü? Wow. Değilsiniz yani, artık elektrikli Mustang'lar var dünyada. Azerbaycan'a geldiler. Aslında tanımları destekleyelim, teknoloji maşınlar idare etsinler diyen. Kobut, tam mexaniki olan avtomobiller kadınları biraz çaşdırır. Elektronik olan daha gadget tərzi yanaşırlar avtomobiller. Bir növü onlar için asan da olur. Bak, buna vuranda orada effekt al gördün. Yenə olacaq. Haa, gördüm. Daşın suya düşmə effektidir. Ne çöküşürüşürüz? Yes. Ümumiyyətlə, heç nədən skilliyi yoxdur. Düzdür, müəyyən şeylər var ki, bu avtomobillər bunda yoxdur, bunda var, onda yoxdur. Amma lazım olan hər bir şey var. Əsas olaraq, Amerika bazarında bu, baxılıb Tesla'nın rəqibi olaraq. Qəşəyində. Qəşəyində. Sevinçən səssiz aylətçasınca yaxşıdır maşında. Bu dəqiqə şəhərin artıq qaynayan vaxtıdır. Qajlar başlayır, cəyəcəyir. Amma salonda ümumi səssizlikdir. Qabaqlarda iki qat şüşələr var. Materialların özünün keyfiyyəti, qapların kipliyi. Bu elə bir betonlanıb bura. Tərpənmir bunu artıq. Kiçik bir şok effekti. Hazırsan? Mən hazırıydım. Bəbə hazır mıydı, onu bilmir. Bəbə qoy, indidən maşınları öyrənsin. Yazıq da, Davud onu stajın maşın xəstəsi olur, git. Bu sürət 2-3 km saatdir, 0-dan 100-ə kimi 3,7 saniyə sürətlənir. Məhz bu rəng, avtomobil bir əlavə qulluq verib. Bunun öz rəngi Star White Metallic'dir, düz rəngidir, bəmbəyaz olur. Brutallığı çıxmır ortaya, cool olmur. Bunun xətləri, bu kapaktakı qabırqaları falan heç nə ortada göstərmir də yəni. Amma bu rəng onu tam belə üzə çıxardı. Sistem yoxluyor. Özü göstərmək istəsən, qoş geçsin. Sənə ciddi olamıram. İtti. Qırmızı yandı. Qazadan qorunma stentidir. Mustang görür ki, biz qarşıdakı avtomobilə çox yaxınlaşdıq artıq. Özü avtomobili saxlayır. Qoxdum. Qoxdum. Sən heç nə eləmirəm. Bu niyə dayanaraq? Burada heç nə yoxdur. Çünki o görür ki, mən çox yaxınlaşmışam və ayağım əyləcdə deyil. Ayağımı deyil sürücü, əyləcə niyə basmamışsan? Artıq qəza baş verir. Orada ən yaxşı zolağa nəzarət sistemi var. Avtomobil dünyasında bu var. Rating yaradılıb ki, burada avtomobillərində ən yaxşı zolağa nəzarət, qarşıdakı avtomobilə görə məsafə, falan, adaptiv cruise control-da önəmli ratingləri var Ford'un. Maşının sahibi də gələ çox zövqli insan olsun. Hə, çox zövqli adamdır. Yəni, bu maşını demək, uzaqdan görənlər deyilir, bu maşın Mustang'dır, sual yaradır. Amma inanmırlar ki, belə bir Mustang ola bilər də. Sonra lap yaxından gəlib baxana su deyilir ki, hə, Mustang imiş. Bugün Mustang, oy, oy, elə mənə insan var, bala, ooo. Bir məni sür, Mustang. Mustang demək. Belə maşında özü bitirməyin normaldır, Seyfullah. Səni qınamıram.